Dövlət Komitəsi yanında ictimai şuraya seçkilər keçirilib. Dövlət Komitəsi nümayəndələrindən 4 üzv, Vətəndaş Cəmiyyəti institutlarından 5 üzv olmaqla 9 nəfərdən ibarət seçki komissiyası seçkiləri təşkil edib. Komissiyanın protokoluna əsasən şuraya üzvlərinin say həddi 13 nəfərdən ibarət təsdiq edilib. Sənədləri qanunvericilikdən nəzərdə tutulmuş tələblərə uyğun olan 30 namizəd rəsmi qeydiyyata alınıb. Dövlət Komitəsində müraciətlər əsasında 175 nəfər səs vermədə iştirak etmək üçün qeydiyyata alınıb. Seçkidə 154 nümayəndə iştirak edib, 18 nəfər seçkiyə gəlməyib. Prosesin sonunda səslər komissiya üzvləri tərəfindən hesablanıb. Şəffaflığın təmin edilməsi məqsədi ilə şəffaf seçki qutuları qoyulub. Səs vermə prosesi başlanandan sonra qədər kamera vasitəsilə videoya çəkilib. 151 bülleten yararlı, 3 bülleten yararsız hesab olunub. Seçki komissiyasının bir üzvü səs vermə prosesində iştirak etməyib.